Quba hadisələrinə dair daha bir sensasiya yayılıb. İcra başçısının evindən 4 milyon manat çıxıb. Müsavat qəzetinin verdiyi məlumata görə, aksiya iştirakçıları icra başçısı Rauf Həbibovun evini yandırmazdan əvvəl içəri daxil olarkən onun mənzilinin gizli bölümündən iki seyf aşkarlanıb. İcra başçısının ailəsi öncədən tədbir aldığından evdə Həbibovlardan heç kim olmayıb. Mənzil əhəmiyyətli şəkildə boşaldılıb və qiymətli əşyalar başqa yerlərə daşınıb. Lakin Rauf Həbibovun villasındakı taynik gizli otaq dərhal aşkarlanıb, orada isə yalnız iki ağır seyf qalıbmış. Gizli otaqdan götürülən iki seyf polisə aparılıb və açılıb. Məlumatı verən mütəbər mənbə iddia edir ki, villadakı gizli otağın qısa müddətdə müəyyən edilməsinin yalnız bir səbəbi var. Oraya basqın edənlərin içindəki xüsusi qrupa bu barədə qabaqcadan məlumat verilib. Məlumatı yayan mənbənin Rauf Həbibovun yaxın ətrafındakılardan olduğu, eləcə də bu seyflərin aşkarlanmasında maraqlı olduğu iddia edilir.